Salam, xoş gördük dəyərli dostlar. Mən psixoloq Aqil Əhməd. Bildiyiniz kimi Psixoloqdan Soruş adlı konseptimizdə sizdən gələn suallara cavablar hazırlayırıq və bu günləri aktual olan və ən çox verilən suallardan biri təbii fəlakətlər vaxtı psixoloji olaraq özümüzə və başqalarına necə kömək edə bilərik haqqında qısa olaraq və praktik olaraq məlumatlar verəcəm. Dəyərli dostlar, mövzuma giriş olaraq bundan danışmaq istəyirəm ki, bizim bölgəmiz və xüsusilə qonşu və qardaş ölkə Türkiyəni nəzərə alsaq, coğrafi baxımdan 10 ən çox təbii fəlakətlər baş verən bir coğrafi məkanda yerləşirik. Son günlərdə baş verən zəlzələ nəticəsində və eyni zamanda 44 günlük müharibədə 25 mindən artıq insanımız həyatını itirib və bu da olduqca həm xalqımızı, həm bizləri çox ciddi şəkildə təsirləndirir. Əziz dostlar, mən bu baş verən hadisələr ümumiyyətlə bir icebergə bənzədirəm ki, əslində orada ölümlərin olması və yaxud da yaralanmalar icebergin görünən bir hissəsidir. Lakin bu hadisələrdən sonra insanların, xüsusilə də orada ziyan çəkmiş insanların və yaxud da media vasitəsilə izləyən insanların psixologiyasında vurduğu yaralar həmin icebergin görünməyən hissələridir ki, daha qalıcı və daha ziyanlı olur. Mövzunun ciddiyyətini mən nəzərə alaraq geniş bir yazı hazırladım, məqalə hazırladım və onu da saytımızda yerləşdirdik. Və bu videonun açıqlama bölümündə sizlər üçün linkini paylaşacağım və sizdən də istədiyim budur ki, video bitdikdən sonra lütfən o məqaləni əldə edin. Bir kitabça halında ətrafınızda olan insanlarla da paylaşın ki, məlumatlansınlar. Fəlakətlərdən sonra psixoloji reaksiyalar 5 əsas mərhələyə bölünür ki, bunlardan birincisi kontakt və təsir mərhələsidir. Bu mərhələ hadisə baş verən ilk dəqiqələrdə baş verir. Bu halda insanların çoxusu qorxu keçirir, şok keçirir və sanki yerlərinə donub qalmış kimi olurlar. Özlərini çarəsiz hiss etmiş kimi olurlar və beyin öz işləmə mexanizmini dondurmuş olur. Xoşbəxtlikdən bu hal elə bir uzun hal olmur. Adətən köməkçi qüvvələrin gəlib çatmadan öncə də öz-özünə başa çatmış olur, zahirdə də olsa. İkinci psixoloji mərhələ cəsarət və yaxud da qəhrəman kimi görünmə mərhələsidir ki, biz də bunu öz ölkəmizdə belə şahidi olduq. Bu mərhələdə digər insanlar sanki bir iş görməlidirlərmi kimi özlərini hiss edirlər və insanlar arasında həmrəylik, insanlar arasında vəhdət yaranmış olur və tolerantlıq göstərirlər, humanist davranışlar sərgiləyirlər və özlərin vəzifəli bilirlər ki, nə isə etsinlər. Belə olan halda özləri məsələn o baş verən hadisədə könüllü şəkildə zərər çəkmiş insanlara köməklik edə bilirlər. Lakin əgər insanlar düzgün şəkildə istiqamətləndirməsələr, inzibati qaydaları o qədər kobud şəkildə pozurlar ki, bu da olduqca təhlükələrə yol aça bilər. Üçüncü mərhələ isə xoşbəxtlik və yaxud da kədəri unutma mərhələsidir. Adətən hadisə baş verəndən 2 həftə və ya 1 ay sonra zərər çəkmiş insanlarda baş verir. Bu da köməkçi qüvvələrin, fövqəladə halların və yaxud da xüsusi qurumların yardım paylama prosesi ki başlayır. Onlar hər hansısa bir düşərgələrdə yerləşdirirlər, su, yeyəcəklər, geyimlərlə təmin olurlar. Zərər çəkmiş insanlar bir az da olsa o kədəri, o qəmi unutmuş olurlar. Bu proses əgər düzgün kontrol olunmasa, xüsusilə də səhiyyə işçiləri, psixiatr və psixoloqlar tərəfindən idarə olunmazsa, bir neçə aydan sonra çox acı nəticələr verə bilir. Onlardan da ən gözə çarpan və təcrübənin göstərdiyi budur ki, insanlar daha sonra bu xoşbəxtlik mərhələsi, xoşbəxtlik hormonu deyək buna, keçdikdən sonra başqalarına qarşı düşmənçilik aqressiyasını göstərə bilirlər. Dördüncü mərhələ isə qeyd etdiyim kimi, əgər üçüncü mərhələdə buna biz ciddi şəkildə yer verməsək, dördüncü mərhələdə adətən ziyan çəkmiş insanlar məyusluq və reallıqlarla üzləşmə mərhələsinə gəlib çatırlar. Bir neçə ay keçdikdən sonra, o yardımlar paylandıqdan sonra insanlar itirdiklərinin və xüsusilə də itirdiklərinin qiymətin, dəyərin anlayandan sonra daha çox məyus olmağa başlayırlar. Və belə olan halda başqalarına qarşı aqressiya və paylanan məhsulların, paylanan yardımların başqalarıyla müqayisə edirlər, heç də onlara kifayət qədər yardımın verilmədiyini görürlər və bu da onlara çox ağır və acı təsirlər göstərir. Və belə olan halda həm məhsul şəxslərə, həm də digərlərinə qarşı düşmənlik komfort zonasına keçmiş olurlar ki, başqalarına aqressiya göstərirlər. Öncəki mərhələdə qeyd etdiyim kimi, psixoloqların, psixiatrların və bütünlüklə səhiyyə işçilərinin çalışmaları bu üzrə olmalıdır ki, üçüncü mərhələdə səy göstərməlidirlər, bu insanlarla xüsusi olaraq qayğı göstərsinlər, özlərinə qarşı inam yaratsınlar və baş verən hadisələri izah etməyə çalışsınlar. Lakin 5-ci mərhələ yenidən qurma və bərpa dönəmidir. Yenidən qurma və bərpa dönəmində ziyan çəkmiş insanlar başa düşürlər ki, artıq
nə isə etməlidirlər. Öz ayaqları üzərində dayanmağı bacarmalıdırlar. Sevgili dostlar, bütün bu proseslərdə fövqəladə hallarla yanaşı səhiyyə təşkilatları, psixiatrlardan, psixoloqlardan istifadə olunmalıdır ki, ziyan çəkmiş insanlara maksimum yardım göstərsinlər. Xüsusilə bunu qeyd etmək istəyirəm ki, fəlakətlər zamanı ən çox ziyan görən insan qrupu hansılardır? Bunlardan bildiyiniz kimi ən çox ziyan görənlər körpələr, uşaqlar və gənclərdir. Və xüsusilə də bizim ölkəmizdə uşaqlara qarşı xüsusi bir düşüncə tərzi var ki, uşaqdır, böyüyəndə yadından çıxacaq deyə baxışlar var və belə olan halda onlar qayğıdan və diqqətdən uzaq düşürlər. Və bu da olduqca böyük bir psixoloji travmalara səbəb ola bilir ki, bunun haqqında geniş şəkildə mən yazmışam. Hətta yaş bölgülərinə görə hansı reaksiyalar verirlər, hansı psixoloji travmalar göstərə bilirlər, təhsildə düşüşlər nəyi yaşaya bilirlər və bu haqqda geniş məlumatı açıqlama bölümündəki linkdə daxil olub oxuya biləcəksiniz. Təbii fəlakətlərdə ikinci ən çox əziyyət çəkən və zərər görən qadınlardır. Çünki inkişaf etməkdə olan ölkələrdə qadınlar xüsusilə, yəni atalardan daha çox uşaqlarla duyğusal bağlar qura bilirlər. Yəni onların öhdəliyi, onları böyütmək vəzifəsini daşımış olurlar və qadınlarda təhlükə anında uşağı qoyub tərk etmək, o təhlükə zonasını tərk etmək demək olar ki, sıfıra bərabərdir və buna görə də onlar ən çox ziyan görən kateqoriyadadırlar. Digər bir kateqoriyada yaşlılardır, qocalardır. Çünki qocaların psixoloji travmaları gənclərdən və cavanlardan fərqli olur. Adətən onlarda yaddaş pozğunluğu, diqqətsizlik və yaxud da fikrin yayılmasını insanlar yaşlılıq əlaməti kimi qiymətləndirirlər. Lakin depressiyanın da əlaməti, həmin o psixoloji travmanın da əlaməti bunlar ola bilər. Buna görə də xüsusi olaraq yaşlılara da diqqət və qayğı ayrılmalıdır. Videomuzun dəqiqəsi çox uzanmasın deyə bu haqda danışmaq istəyirəm ki, hadisələr baş verəndə İlk növbədə özümüzə, ətrafımızda olan insanlara və əgər biz xüsusi yardım qruplarındayıqsa, insanlarla necə rəftar etməliyik və hansı rəftarlar etməməliyik haqqında qısa olaraq bunları qeyd etmək istəyirəm. Sevgili dostlar, birinci növbədə öz duyğu və emosiyalarımıza hakim olmağı məşq etməliyik və bunu bacarmalıyıq. Çünki təbii fəlakətlərdə insanlar emosiya partlaması yaşaya bilirlər və onlar aqressiv ola bilirlər, itirdikləri var, onların qayğıları var, hər hansısa bir narahat edici və əzab verici cümlələr işlədə bilərlər və siz bacarmalısınız ki, onlarla düzgün empatiya qura biləsiniz. Deməli, birinci növbədə öz duyğu və həyəcanlarınızı kontrol etməlisiniz, özünüzə hakim olmalısınız bir növ və eyni zamanda ziyan çəkmiş insanları dərk etməliyik. Digər bir məsələ, çalışmaq lazımdır, səmimi olmaq lazımdır. Yəni, məsləhətli yalanlardan çəkinmək lazımdır. Hər hansısa bir mövzuları, hər hansısa bir sözü danışmaq lazımdır ki, fundamental bir əsası olmasın. Çünki hadisə bitdikdən sonra, yəni bir neçə həftədən sonra insanlar reallıqla üzləşəndə sizlərdən aldığı o yalanlar ucbatında ictimai güvənsizlik yarana bilər və bu da sosial fobiyalara səbəb ola bilər və yaxud da ictimaiyyətdən ümumiyyətlə yayınmaq olar, tərki-dünyalıq ola bilər. Buna görə çalışmaq lazımdır ki, yalanlardan və məsləhətli, xüsusilə də məsləhətli yalanlardan qaçınılsın. Digər bir məsələ, ziyan çəkmiş insanlara öz yaxınları barədə dəqiq məlumatın verilməsidir və ya onlara ziyan çəkmiş insanların, həyatını itirmiş insanların yaxından görməsidir. Ola bilər biz məhdudluq yaradaq, yəni əzab verici, o ürək dağlayacaq səhnələri göstərməyək, amma belə də olmasın ki, onları həyatını itirmiş əzizlərindən uzaq saxlayaq. Çünki insanlar ölümü dərk etməlidirlər. Cənazə namazında məsələn iştirak eləmədilər, dəfn mərasimində iştirak eləmədilər və yaxud da insanlara öz seçəcəyi yeri təyin etməkdə ixtiyar sahibi qoymaq lazımdır. Bilirsiniz ki, təbii fəlakətlərdə və yaxud da yanğınlarda xüsusi düşərgələr yaradılır və biz də xalq olaraq düşərgələrdə qalmağa adətimiz yoxdur. Onlara seçim vermək lazımdır ki, öz evlərinin, öz yerlərinin, onlara dəyərli olan yerlərə yaxın bir yerlər seçilmiş olsun. Bu hallara diqqət olunmalıdır və bir neçə xüsusiyyət ki, olmazlar haqqında danışmaq istəyirəm. Onda bundan ibarətdir ki, insanlara hər şey yaxşı olacaq, əsas o canın sağdır kimi cümlələr istifadə etməyək və onlardan hadisənin necə baş verdiyi təfərrüatın xırdalığına qədər soruşmayaq, çünki onlara təkrar-təkrar hadisəni yaşamağa və xatırlamağa səbəb olur. Qeyd etdiyim kimi, mövzu çox geniş və ciddi bir mövzu olduğuna görə mən açıqlama bölümündə məqalənin linkini sizlərlə paylaşacağam və sizdən də istədiyim budur ki, həm özünüz, həm ətrafınızda olan insanlarla bu məlumatları bölüşün və maarifləndirməyə xidmət edin. Bir daha bu baş verən fəlakətlərdə həyatını itirmiş Türk dünyasına başsağlığı verirəm və eyni zamanda sağ qalan insanlara Allahdan səbir diləyirəm. Dəyərli dostlar, izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bu kimi videoların davamlı olması üçün aktiv olmağınızı istəyirəm və eyni zamanda suallarınızı və şərhlərinizi bizimlə bölüşə bilərsiniz.
Hər birinizi mərhəmətli Allaha əmanət edirəm.